Salam əziz izləyicilər, namizədlər. Bu gün Birlik Akademi olaraq sizi salamlayırıq və kursumuzun dəyərli müdavimi keçirilən MİQ imtahanında Respublika birincisi olmuş İpək xanımla bir yerdəyik. İpək xanım sizə öz təəssüratlarını bölüşəcək. Bundan öncə İpək xanımdan öncə biz kursumuzu dəyərli müəllimləri Anar müəllimə, Elnur müəllimə söz vermək istəyirəm. Buyurun Anar müəllim. Çox sağ olun Sami müəllim. Mən də bir daha əziz dəyərli həmkarlarımızı, namizədləri, izləyicilərimizi, müəllimlərimizi salamlayıram. Birlik Akademiyası olaraq bu illəri ilk və böyük uğura imza atdıq. İbtidai sinif ixtisası olaraq bu illəri Respublika birincisini təqdim edədik sizlərə. Düzdür, burada tələbəmizin özünün də kifayət qədər zəhməti var, heç nə dağılmazdı. Amma burada İpəyin riyaziyyat müəllimi Müsal müəllim Calalov, Azərbaycan müəllimi Elnur müəllim Camallı, kurikulum müəllimi mən Anar Əlizadə və yəni bu günləri artıq bəllidir ki, hansı fənlə necədən yazıb. Qeyd edək ki, bu cür çətin bir imtahanda, metodika suallarının bu cür qarışıq bir məqamında İpək xanım 1800 Respublika birincisi olmaqla yanaşı, həm də 1800 metodika cavablandırmağı bacarır. Və inanırıq ki, bundan sonra da İpək xanım kimi gənc müəllimlərin əlində olacaq bizim körpə fidanlar, bizimci siniflərimiz, dördüncü siniflərimiz. İpəyə gələcək həyatında uğur arzu edirəm və Birlik Akademiyası olaraq hər kəsə uğur arzu edirik. İnanırıq ki, gələcəkdə Birlik Akademiyasından daha çox bir Respublika birincisi yəni yetirəcək. Anam məlum, siz elə görü təqdim edeyim İpək xanıma. Bu da Birlik Akademiyasının adından həm Müsal müəllim, həm Elnur müəllim, həm də öz adımdan İpək xanıma təqdim edirəm. Təbrik edirəm İpək xanım və digər. İndi isə sözü verək Elnur müəllim Camallıya. Elnur müəllim də öz ürək sözlərini desin və hədiyəmizi təqdim eləsin. Həqiqətən bu gün öz adımızdan çox-çox sevincli bir gündür. Biz ilk dəfə olaraq Birlik Akademiyasında birləşdiyimiz zaman və Respublika çempionunu ortaya qoya biliriksə, deməli burada hər bir müəllimin, yəni istər Vüsal müəllimin, istər Anar müəllimin, istərsə də elə bizim tələbəmiz İpək xanımın burada öz əziyyəti, halal zəhməti var və mən burada həm öz tələbəmizi, həm müəllimlərimizi ürəkdən təbrik edirəm. Gələcək namizədlərə də bildirmək istəyirəm ki, siz də əgər bu imtahan çərçivəsində yüksək nəticə əldə etmək istəyirsinizsə, çox çalışmalısınız. İpək xanımın birazdan verəcəyi tövsiyələrə qulaq asın. İnşallah ki, hər birin üçün. Təbii ki, qarşı günlərdə İpək xanımla bağlı bizim motivasiya alət çıxışlarımız çox olacaq. Əlbəttə. İlk mərhələdə heç sualsan bölüşsün. Bəli, bizim İpək xanıma əlavə bir kurs olaraq, Birlik Akademiya olaraq əlavə bir hədiyəmiz var. Onu da təqdim edirik. Buyurun, İpək xanım, bu da Birlik Akademiya olaraq sizə bizim hədiyəmiz. İnşallah sağlıqla, xeyirli günlərdə təhsiliyəsiniz. Buyurun İpək xanım, siz də sizə sözü verin. İpək xanıma həyəcanlanmadan rahat öz fikirlərinizi bölüşün. Gələcək namizədlər üçün ki, onlar da sizin açdığınız cığırla gedib Respublika birincisi yolunda çalışsınlar. Buyurun. İlk öncə hər kəsi salamlayıram. Bu sevincimi sizlərlə də bölüşmək istəyirəm. Bu çox gözəl birisi də. Hər kəsin də yaşamasını diləyirəm. Bunun üçün çox çalışmaq lazımdır. Mütəmadiyyən dərslərlə sizinlə məşğul olmalısınız. Həmçinin də işinin peşəkarı müəllimlərlə birlikdə adımlamalısınız. Yəni mən bu yolda Elnur müəllim, Anar müəllim, Müsal müəllimi seçdim və seçdiyim müəllimlərdən heç vaxt peşman olmadım. Onlar gecə gündüz mənə kömək oldular. Amma burada mənim özümün də müəllimlərin dediyi kimi əziyyətim oldu. Sizə də eyni tövsiyələrim bunlar ki, daha çox çalışın. Mütəmadiyyən test işləyin, dəfələrlə, fərqi yoxdur. Bir testi dəfələrlə işləyə bilərsiniz, amma bunun çox da fərqi yoxdur. Riyazi dilini desək, çalışmaqla nəticə düz mütəmadisidir. Çox çalışacaqsınız, yaxşı nəticə. Yəni seçiminiz yenə də demək istəyir ki, Birlik Akademiyası olsun təbii ki. Bəli, Birlik Akademiyası üçün müəllimlərimiz çox yaxşıdır, işinin peşəkarıdır, çox professional müəllimlərdir. İllərdir müdavimə hazırlaşdırırlar, hətta MİQ üzrə Respublika birinciləri çox olub. Sizə də seçiminizi tövsiyə edərkən daha doğru addım atmalı, gələcəyi görərək seçim eləməyi tövsiyə edirəm. Çox sağ olun İpək xanım. Çox sağ olun. Təşəkkür edirəm. Bir daha Birlik Akademiya adından sizi təbrik edirik. Gələcək həyatınızda, fəaliyyətinizdə uğurlar arzu edirik. İnşallah sizin ardınızda müdavimlərimiz sayısı hesabsız olar. Uğurlar. Sağ olun. Sağ olun.